Baxaq. Düzgün dördbucağı kəsib piramidanın oturacağın tərəfləri budur, hündürlüyü budur. Piramidanın tam səthinin sahəsini tapın. Deməli, yenə o piramidanı biraz için qururam ki, niyə hündürlüyü tapmalıyıq, bir onu anlayaq. Apofem yəni tapmalıyıq, bir onu anlayaq. Görürsünüz ki, bax, bunlar blok imtahanlarına da gələr, elə sertifikasiya miqə də gələr. Çünki çox yorucu misallar deyil. Baxın. Oturacağın tərəfləri var, yəni 18-8. Axı, sən buranın sahəsini tapmalısan. Bu nədir? Trapesiya deyil. Trapesiyanın da hündürlüyü lazımdır. O hündürlüyü də yan üzün hündürlüyü olduğuna görə gəlir nəyə çıxır? Apofemə. Ona görə biz apofemdən asılı şəklimizi çəkəcəyik. Belə. Belə. Yəni, şagird sənə çalsın ki, niyə apofem olur? Niyə balaca yer olur? Bunlar nə idi? Balaca yerlər. R1, R2-lər. Yəni, daxilə çəkimi çevrilir. Burada H apofem idi. İndi bir-bir dolduraq. Kvadratda yer necə tapılır? Tərəfin yarısı. Yəni, bura olur 9. Burada nə olur? 4. Hündürlüyü bizə verib. 12. Burada 12. Hündürlük həcm üçün lazımdır. Burada həcm istəmir. İndi bunu çəkdik bura 12. Bura 4 düşdü. 9-dan 4'ü çıxanda bura oldu 5. Onda buradan Pifagoru yazdıq. Bura nə qədər oldu? Siz trapeziyanı da təşkil edirsiniz. Deməli, yan üzün hündürlüyü oldu 13. Onda bərabər bu trapeziyanın sahəsini necə tapırdıq? Orta xət vurulsun hündürlüyü. Bundan neçə dənə var? 4 dənə. Üstünə nəyə gələcək? Oturacaqların sahələri. Yuxarının sahəsi 64, aşağının sahəsi 324. Bu da nə olacaq? S tam olacaq. Anladın mı? Bəli. Dəqiq. Bax, siz burada nədə çaşarsınız? Elə bilərsiniz ki, o trapeziyanın sahəsini tapanda elə o hündürlük orada var. Hündürlük həmin hündürlük deyil. Hündürlük piramidanın hündürlüyüdür. Bizə yan üzün hündürlüyü lazımdır. Nəsə sualınız varsa verin.